Dostlar, deməli Bakıya dəhşətli yağış yağıb, hər yeri sel basıbdır. Kanalizasiya sistemləri sıfır vəziyyətdə və insanlarımıza baxıram, bir çoxu kommentariyalarda məmurların yollara və kanalizasiyalara ayrılan pulları yeməsi ilə bağlı yazırlar, danışırlar, şikayətlənirlər. Demək ki, dostlar, diqqət edirsiniz, insanlar başına sel yağanda, yağış yağanda və yaxud da digər bəlalar gələndə səsləri çıxır. Diqqət edirsiniz, insanoğlu belədir dostlar. İnsanoğlu başı daşdan daşa dayanıb, başı daşa dəyəndə ayılır. Mütləq bu millətin başına güclü yağış yağmalıdır, sel yağmalıdır. Bakıda insanların evlərini sel basmalıdır. Pis vəziyyətə düşməlidirlər. Ondan sonra başa düşməlidirlər, qanmalıdırlar ki, sən deməcə bizim kanalizasiya sistemimiz sıfır vəziyyətdədir. Ona ayrılan pulları məmurlar basıb yeyib. Buna qarşı mübarizə aparmaq lazımdır. Yəni belə millət, belə cəmiyyət, bir özünüzü düzəldin, bir millət olun, bir şərəfiniz olsun, bir kişiliyiniz olsun, bir ləyaqətiniz olsun, bir qiriyyətiniz olsun. Yağış yağandan yağana yadınıza düşür bu məmurların uğurladıqları, hə? Gərək elə yağış yağa, evlərinizi sel basa, küçələri sel basa, pis vəziyyətə düşəsiniz. Ondan sonra deyəsən, elə ay məmur bizim pullarımızı niyə uğurladın, ay İlham Əliyev? Hə? Onda belə çıxır ki, biz Allaha dua eləyək ki, ey Allahım, sənə qurban oluram, bu yağışını əksik eləmə yinə. Əksik eləmə, daha da betər olsun. Daha da betər olsun ki, bu millətin başı bəladan ayılmasın ki, mübarizə aparsın da. Qardaş, biabırçılıq deyib, bu nə millət sizə, siz nə cəmiyyət sizə, bu millətin kişilərinə səslənirəm. Gözləyirsiniz ki, başınıza belə sel, yağış yağsın, biabırçı gündə olasınız, ondan sonra başlayasınız. Yəni, millət olaraq dəhşət bir gündəyik. Bu nə millətdir, nə cəmiyyət sizəsiz? Nə var bir kişi millət olasınız, siz? Hə? Elə gərək yağış yağı, ondan sonra şikayətə başlayasan, ondan sonra başlayasan ki, mənim küçəmdə, məhəlləmdə kanalizasiyalara ayrılan pullar hardadır? Onda gərək kişi olasan, onda gərək ləyaqətli olasan, onda mübarizə aparasan. Və bir millət olun, bir şərəfiniz olsun. Bu uğraş rejim başdan ayağa A'dan Z'yə xain rejimdir. Bu millətin düşmənidir. Bunlar getməlidir. Bunların getməsi üçün mübarizə lazımdır, dirəniş lazımdır. Yox deyə qardaş, yoxdur. Hamı fikir versiniz, yağış yağır, başlayırlar, döşüyürlər. Sıraz yada düşür ki, məmurlar kanalizasiyalara, nə bilim, yollara ayrılan pulları hara aparıb yeyiblər, neyiniblər? Oğurlayıblar, bunlara qarşı mübarizə aparmaq lazımdır. Yağış kəsən kimi gedir gənə cəmaat, nədir, üzr istəyirəm də deyəcəm, heyvan kimi başını salır aşağı, ancaq poxlu qarnını güdür. Belə cəmiyyət olar, belə millət olar. Özünüzə biraz çəki düzən verin, özünüzü düzəldin, hə? Mübariz olun, bir kişiliyiniz olsun, hə? Yağış yağanda kişi olurlar, yağış yağmayanda başlarını salırlar aşağı, qutardı getdi, poxlu qarın doyubdu, hər şey normaldır da, neyiniyyət də bir təri başımızı gerələnirik. Yağış yağanda məmurların uğurladığı yada düşür, İlham Əliyevin uğurladığı yada düşür. Belə millət olar, belə cəmiyyət olar, bir kişi olun da. Biabırçılıq deyə Allah hamd olsun.